Paytaxtın Binəqədi rayonu Ziya Bünyadov prospektində yerləşən inşaat materialları bazarında yanğın baş verib. Hadisə nəticəsində bir nəfər həlak olub. Havanın küləkli olmasına baxmayaraq, hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən yanğın nəzarət altına alınıb. İndi biz həmin əraziyə bağlanırıq. Son məlumatları əməkdaşımız Səbuhi Vaqifoğlu çatdıracaq. Salam Səbuhi, alovun qarşısının alınması ilə bağlı hansı tədbirlər görülür? Vəziyyət necədir? Salam Kazım, sabahınız xeyirli olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi hazırda Bakının Binəqədi rayonu Ziya Bünyadov prospektində yerləşən inşaat materialları bazarında güclü yanğın başlayıb, yanğın böyük ərazini əhatə edir. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları cəlb olunub. Yanğının söndürülməsi istiqamətində hazırda işlər görülür. Eyni zamanda təcili tibbi yardım briqadası da əraziyə cəlb olunub. Hadisə nəticəsində bir nəfərin həlak olması artıq dəqiqləşib. Daha ətraflı məlumatı, yəni yanğının baş vermə səbəbi və digər məlumatlar barədə qonağımızla davam etdirək. Qonağımız isə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qərargah rəisi Hudayt Nəbiyevdir. Hudayt müəllim, hər vaxtınız xeyirli olsun. Yanğının baş verməsi ilə bağlı ətraflı məlumatları sizdən eşidək. Deməli, 5:40 dəqiqədə Fövqəladə Hallar Nazirinin qaynaq xətlərinə, 112 xidmətinə, eləcə də 101 xidmətinə məlumat daxil olmuşdur. Dərhal Dövlət Yanğından Mühafizə Xidmətinin 101 xidmətindən aidiyyatlı qurumlara göstəriş verilmiş və hadisə yerinə cəlb olunmuşdur. İlkin yansıma bölməsi təxminən 5 dəqiqə ərzində hadisə yerinə çatmış və yanğının sahəsinin böyüməsi müşahidə olması haqqında məlumat vermişdir. Bildiyiniz kimi havanın küləkli olması yanğının yayılmasına səbəb olmuşdur. Hal-hazırda söndürmə işləri gedir. Yanğının yayılmasını qarşısı alınıb, lakin söndürmə işləri davam edir. Yanğının söndürülməsinə 20 ədəd yanğın texnikası müxtəlif təyinatlı 100-ə yaxın şəxsiyyət cəlb olunmuşdur. Təşəkkür edirik ətraflı məlumat üçün. Bir daha xatırladaq ki, bəli, bugün Bakının Binəqədi rayonu Ziya Bünyadov prospektində yerləşən inşaat materialı bazarında yanğın başlayıb səhər saatlarından. Son vəziyyətlə bağlı operatorumuzdan Kamrandan xahiş edək görüntüləri təqdim etdin sizə. Bəli, havanın küləkli olması da Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşlarının işlərini bir qədər çətinləşdirir. Lakin buna baxmayaraq yanğının söndürülməsi istiqamətində işlər davam etdirilir. Bir daha xatırladaq ki, hadisə nəticəsində bir nəfərin həyatını itirdiyi artıq dəqiqləşib. Hazırda inşaat materialları bazarında baş verən yanğından son materialları sizlərə təqdim edirik. Havanın küləkli olması Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşlarının işlərini bir qədər çətinləşdirsə də, hazırda Fövqəladə Hallar Nazirliyinin Yanğından Mühafizə Xidmətinin əməkdaşları yanğının söndürülməsi istiqamətində işlərini davam etdirirlər. Bəli, inşaat materialları bazarında baş verən yanğınla bağlı son məlumatları, görüntüləri sizdə təqdim etdik. Kazım, növbəti xəbər buraxılışlarımızda ətraflı məlumatlar verməyə çalışacaq. Hələlik bizdən bu qədər, söz yenidən sizdə.